Gittim onu gördüm ayın 25'inde. Dekabrın 25'inde gittim gördüm. Hiç hoşuma gelmedi. Ona göre mənə sual da verdiler. Kimse zəng elədi, sual verdi. Mən də cavab verdim ki, hoşuma gəlmir. Evladım xəstədir indi. Nəyəsə görə xəstədir. Mən çox elə bilirəm ki, bu səfər mənlə danışanda haftanın 4-cü günü yenə də ondan soruşdum. Dedim amma mən əsəblə əlaqədardır. Çox əsəbləşirəm, əsəbə görə stres keçirdirəm. Mən də ona görə çox narahatam. Mən axırda evladımdır da, haqsız tutulub. Nəyə görə tutulub? Bu qədər onun üstü, məsələn, belə şey görməyib. 4 divarın içində Kürdəxanda qalıb. Ona görə mən bilirəm çox. O əsəblər keçirdib. İndi gəlib burada da bilmirəm. Maddi vəziyyətim, mən xəstəyəm. Mən neçə ildir xəstəyəm. Hələ bu çəli ilə gəzirəm. Harada gedirəm, bu çəli ilə mənə deyirlər, sən işləyə bilərsən? Deyirəm, xeyr. Deyirəm, nə iş istəyirsən? Deyirəm, oturan yerdə. Deyirəm, oturan yerdə sən nə işləyənsən? Yazan deyilsən, pozan deyilsən. İşləyən adam ancaq yenə ki, bir idarədə oturmalıdır. Ona görə də mən bu çəli ilə mənim üçün iş yoxdur. Qalmışam belə. Hökumətdə də heç yardımım yoxdur. Heç bir yerdə də yardımım yoxdur. Hələ qohum, əqrəbə mənə indi az, çox yardım eləyirlər. Allah köməkləri olsun. Prezidentimdən xahiş edirəm ki, buraxsın mənim evladımı. Tutub, buraxsın, haqsız tutulub. Mən harada getmişəm, üsyanımı eləmişəm, sözümü demişəm. Mənim evladım haqsız tutulub. İkinci də ki, bizim prezidentimiz, prezident qalanda hələ indi də haçansa bir çıxış eləyəndə deyir ki, hər kəsin hüququ var, ixtiyarı var, öz sözün danışmağa, öz sözün deməyə. İndi mənim uşağım da deyib və yazıb, danışıb. Bunun üstünə adamı tutmazlar axı. Bu boyda haqsızlıq olmaz axı. Mən anayam, məni kim saxlasın? Düşüm yolçuluq eləyim, hara gedim? Qohum əqrəbə də nə qədər mənə köməklik eləməlidir? Bezmişəm. Daha idarədə qalmayıb, gəzmişəm. Heç 2 dəfə Mehriban xanımın qəbuluna getmişəm. Qəbul olmuşam, mənə heç cavab da vermirlər. İlham Əliyevin qəbuluna getmişəm, buraxmayıblar. Amma ki, əf ərzəsini vermişəm. Oradan da bir səs-soraq yoxdur. Demək olar ki, Azərbaycanda idarə qalmayıb, getmişəm, ərzələrimi vermişəm, nə də qəbul eləmirlər. Ərzələrimi də bilmirəm, qəbul eləyirlər, eləmirlər, buraxmırlar heç kimin həndəbərinə məni. Belə. Mən bilmirəm, sözümü kimə deyim. Düşərəm.